Nitin oyundan sonra həm siz, həm də komandan kaptan Rəşad Sadov qeyd elədi ki, bizə Qarabağın uğurlu çıxışını istəyirsinizsə, bizi çox tərifləyən bir mətbuatda, bizim haqqında çox danışın və s. Yəni artıq komandana, yəni belə Interin oyuna hazırlığına, mənəvi cəhətdən hazırlığına, yəni işlər artıq başlanılıbmı və siz yəni, bu yöndə hansı işlə görmək istəyirsiniz? Nə etmək fikriniz var? Açıqı bugün başlamamışdır, çünki hələ səfərdəyik. Səfər bitmir. Səfər bitmir, bəli. Hələ Bakıya çatmamışdır. İnşallah bir gedək bir gün ki, borçların istirahatı rəsmindən sonra da ki, arası düşməliyik. Bilirsiniz, yəni 3 gündən sonra, 2 gündən sonra Kubok oyunu var, 3 gün sonra Mekçi oyunu var. Yəni, belə deyək, yəni, boş vaxtımız yoxdur, ya da bir arxayın vaxtımız yoxdur. Ona görə hər bir oyun bizim üçün vacibdir və belə ona görə çalışırıq ki, hər oyunda biraz balans yaratmağa, hər bir futbolçudan da istifadə edilməyə, çünki siz futbolçudan yaxın biraz istərsiniz, yüklənmələr çox, biraz mikrodələr çox, biraz ehtiyat edirik və belə. Şükür olsun Allah, hələ ki, belə deyək, yəni, istəyir. Avroliqa hələ düşməmişdən, qalas edilməmişdən, Aslanada bilirsin, bilirsin, gələn ilə Avrokuboklarda oynamaq üçün çempionatda qalır, yer tutma lazımdır. Hələ də o fikirdə qalırsınız. %100, %100, çünki vacib bizim üçün hər bir oyun, çünki mütləq yəni, əgər biz qarşımıza məsələt qoymuşuqsa, hər il medallar uğrunda mübarizə aparmağa, mütləq bizim üçün hər bir oyun vacibdir. Çünki hər məğlubiyyət, belə deyək, həm borçlarda inamsızlıq, hallardan getmək bu digər əqiblər üçün böyük bir yəni, kəmək. Ona görə hər bir oyun bizim üçün vacibdir. Tamamen Qarabağ ilə bu mövsümə başlayanda da oyunlarda bıraktığı qollara baxanda çox sürkün zərbələrindən və baş zərbələrindən olur. Yəni, biz sevindiyiniz yəqin ki, sevindiyiniz bədavidə də stabildir biraz aşağı olur. Yəni, çox primitiv hərdən zərbləri yol verir. Necə, necə, necə oldu. Bax, indi bu oyunda başına yəni eləyir. Bax, Rəşad bədavi siz Şəhriyarı bu planla necə görürsünüz? Bədavi ilə ikisi olmasa? Belə yəni səhvlərimiz var, qısaqa vəziyyətlərdə zəifliyimiz var. Bizə də baxmayaraq işləyirik, amma biz nə qədər çox çalışırıq, rəqib bəlkə daha da çox çalışır. Hər komanda görsən bir 4-5 fiziki göstəriciləri yuxarı olan futbolçular var. Amma yəni Şəhriyərə gəldikdə Şəhriyərlə biz bilmək olar ki, daima hazırlıq onu daima məşqlər edirik. Yəni birdən belə oynamaq belə çəkmək var, amma gələcəkdə belə bir tandem belə deyək ola bilər. Bunu yaxşı tərəfini göstərsə, yəni çox çalışqan, çox işlə özlərində və özlərində çox qatiz olur. Ona görə yəni ola bilər, yəni gələcəkdə tandem ola bilər. Qarın Nazirov, bu oyunda 3 tane zərbə vurdu, siz də uzaqdan zərbələr. Hansısa bir tapşırıq vermişdiniz bu qədər ki, ancaq uzaqdan zərbələrə indin, yoxsa bu sonra oyuncunun öz seçimidir? Bunların bu qədər tapşırıq vermək lazımdır uzaqdan zərbə vurmağı. Birinci fikri uzaqdan zərbə vurmaqdır. Bir oyunda olsa görsə, uzaqdan zərbə vurmaqdır. Ama biz əksin onu çalışmaq ki, azaltmağa biraz. Yəni daha uyğun yerdə olanda zərbə eləsin. O belə yəni üçündən birini ən azından qapıya düşdüsə, bu plus yaxşı demək olar. Sağ ol.